Bu anlaşıqlar da tez-tez çalışdırılır. Bəzən deyirlər qeyri-formal məşğulluq. Məsəl üçün, asan xidmətin hesabatları var. Onlar dediyiniz o məsələyə nəzarət edirlər əsasən də. Yəni kimi müqavilətsiz işləyənlər və s. onların hesabatında bu qeyri-formal məşğulluq. Amma bu qeyri-formal məşğulluq deyil. Məsəl üçün, onlar tikinti obyektlərini nəzarət edirlər və yazırlar ki, qeyri-formal məşğulluq. Bu qeyri-formal deyil, bu qeyri-legaldır daha çox. Yəni insanları qeyri-legal olaraq cəlb etmiş şey. Salam Toğrul, xoş gördük səni. Mən istəyirəm biz söhbətimizə ilk öncə əmək bazarından başlayaq. Bilirik ki, ötən ilin əvvəllərindən etibarən demək olar ki, bütün dünyada pandemiya ilə bağlı məhdudiyyətlər tətbiq olundu. Və bu dəfəki böhranın maraqlı yanı ondan ibarət idi ki, əvvəlki belə böhran çağırışlar olan zamanlarda daha çox iqtisadi səbəbdən bunlar yaranırdı. Amma burada böhranın çıxış nöqtəsi tibbi səbəblərdən idi. Çünki insanlar ona görə pul xərcləmirdilər ki, onlar qiymətlərin dəyişəcəyini düşünürdülər və ya bir anda gəlirləri kəskin azalmışdı. Onlar sadəcə evdən çölə çıxa bilmirdilər və buna görə də bir çox iş yerləri fəaliyyətini dayandırmalı olmuşdu. Və dünyanın bir çox ölkələrində də bu səbəblə hökumətlər sosial dəstək paketləri ilə çıxış etdilər. Təbii ki, Azərbaycanda da belə bir paket qəbul olundu. Amma biz həm müstəqil iqtisadçılardan, həm də elə hökumət rəsmilərinin özündən tez-tez eşidirik ki, Azərbaycanda qeyri-məşğul əhalinin, kölgə iqtisadiyyatının miqyası böyükdür. Və təbii ki, kölgə iqtisadiyyatının miqyasının böyük olduğu şəraitdə heç də hər kəs bu sosial dəstək yardım paketlərindən yararlana bilmir. Çünki bunlar sırf rəsmi gəliri iş yeri olan insanları əhatə edir. Biz məsələyə sahibkarların gözündən baxsaq, mənə maraqlıdır. Niyə Azərbaycanda onlar əmək münasibətləri tam olaraq legallaşa bilmir? Çünki biz son illərdə görürük ki, hökumət məsələn özəl sektorda gəlir vergisindən azad etdi. Tez-tez reydlər keçirilir və əmək müqaviləsi olmayan iş yerlərinə cəzalar tətbiq olunur. Amma yenə də biz əmək müqavilələrini muzla işləyənlərin sayında kəskin bir artım görə bilmirik. Mənə maraqlıdır, niyə Azərbaycanda əmək münasibətləri tam olaraq legallaşa bilmir? Bu məsələdə ilk əvvəl bir neçə istiqamət var da. Dediyim məsələdə məsəl üçün var əmək bazarı məsələsi, işçilər tərəfindən baxış və sahibkarlar, dediyin sahibkarlar. İlk əvvəl mən istəyirəm ümumiyyətlə işçilər, əmək bazarı barədə danışım. Bizdə bir çox hallarda belə yanlış təəssürat yaranıb ki, bizdə kifayət qədər çox işçi var, daimi iş yerində, sadəcə onları legallaşdırmırlar. Bu məsələ əslində qalsa əmək bazarının strukturuna baxsaq görərik ki, tam belə deyil vəziyyət. Yəni keçən il məsəl üçün məlum oldu ki, 2020-ci ildə məhz bu 190 manat ödənişlə bağlı məlum oldu ki, 1 milyon insan özünü işsiz hesab edir. Yəni bu 1 milyon insan hesab edirdi ki, bundan əvvəl işləyirdi, amma məhz karantinə görə işsiz qaldı. Amma real statistikada onları biz ümumiyyətlə görmürük. Və problem ondan ibarət ki, biz tez-tez deyirik ki, bu daha çox iri sahibkarlarla bağlı və şirkətlərlə bağlıdır. Amma reallıqda son dövrlərdə, son illərdə məsəl üçün bir çox şirkətlər legallaşdırır işçiləri. Sadəcə maaş məsələsi ola bilər, tam legallaşmır ki, minimal əmək haqqı ödəyirlər 250 manat civarında, ondan üstəgəl həcmini ya başqa nağd üsulunu ödəyirlər, ya da başqa cür ödəyirlər. Amma məhz işçilərlə bağlı legallaşma ilə bağlı burada bir çox problemlər var və o problemlər daha çox əmək bazarının strukturu ilə bağlıdır. Məsələn, əmək bazarının özünün. Misal üçün, Azərbaycanda keçən il fəaliyyət göstərməyən sahə var idisə, bu əsasən ictimai yaşayış sahəsi idi. Rəsmi olaraq bizdə bu sahədə çalışanların sayı 20-30 min civarındadır. Hətta Dövlət Statistika Komitəsi bir dəfə məlumat vermişdi ki, təxmini olaraq 50 min insan da orada sahibkar kimi çalışır. Amma məsələ ondan ibarətdir ki, ölkədə 20 min obyekt var, ictimai yaşayış obyekti var. Ortalama əgər bir obyektdə 8 nəfər işləyirsə, bu artıq 160 min insan deməkdir. Amma Azərbaycan Vergi Məcəlləsinə uyğun olaraq, bundan əvvəlki sonuncu vergi dəyişikliyinə görə ofisiantlar bizdə sahibkar kimi fəaliyyət göstərə bilərlər. Düzdür, bu əsasən edəndə deyilmişdi ki, bir ofisiant bir şadlıq sarayında çalışır, bir neçəsində çalışa bilər. Amma realda düşünmürəm ki, bu işçini düşünərək bu dəyişikliyi ediblər. Daha çox sahibkar düşünərək bu dəyişikliyi ediblər ki, çünki sən sahibkar kimi qeydiyyatdan keçəndə bütün sosial öhdəliklər sənin üzərindədir. Nəinki işə götürənin üzərindədir. Nəticə etibarilə bu sahədə kifayət qədər çox insan çalışır. Müxtəlif formalarda kifayət qədər çox insan çalışır. Adi getsə şadlıq sarayında nə qədər böyük personal var. Amma onların hamısı
işçi kimi qeydiyyatdan keçmir. Yəni əmək bazarına uyğun deyillər. Onlar faktiki sahibkar kimi gedirlər. Eyni zamanda keçən il bizdə məsəl üçün taksi işçilərinin sayı çoxaldı. Təkcə Bakıda 50 minə çatdı olan sayı ümumi olaraq. Yəni bir çox insanlar belə sahələrdə məşğuldur ki, hətta bərbərlər olsun belə elə sahələrdə məşğuldur. Onlar sahibkar kimi gedirlər. Və bu daha çox orada sahibkar işçi münasibətləri yox, daha çox bizim qanunvericiliyi məsələ, yəni institusional yanaşma olmalıdır. İnstitusional yanaşma isə bizdə Əmək Məcəlləsi tabe deyirlər. Onlar nəticə etibarilə mülki məcəllə və digər qanunlarla tənzimlənən onlarla münasibət. Nəticə etibarilə burada daha çox sahibkarla işçi bir-birini başa düşməmək söhbəti yoxdur. Daha çox məhz dövlət burada elə bir rol oynayır ki, nəticədə şərait yaradır ki, sahibkara sərf eləsin. İşçiyə nə qədər bu sərf edir? Bu artıq başqa məsələdir. İşçiyə bir çox hallarda bu sərf etmir heç bir halda. Çünki bütün sosial öhdəliklər sənin üzərindədir. Başqa məsələ var. Deyirik ki, qeyri-formal, daha çox bizdə bu anlayışlar da tez-tez çaşdırılır. Bəzən deyirlər qeyri-formal məşğulluq. Məsəl üçün, Asan xidmətinin hesabatları var. Onlar dediyiniz o məsələni nəzarət edirlər əsasən də. Yəni kimi müqaviləsiz işləyənlər və s. onların hesabatında bu gedir qeyri-formal məşğulluq. Amma bu qeyri-formal məşğulluq deyil. Məsəl üçün, onlar tikinti obyektlərini nəzarət edirlər və yazırlar ki, qeyri-formal məşğulluq. Amma bu qeyri-formal deyil, bu qeyri-legaldır daha çox. Yəni insanları qeyri-legal olaraq cəlb etməsi işə. Qeyri-formal bir qədər başa düşülür əsasən. Məsəl üçün, ev qulluqçuları olsun, bilmirəm, evdə kimsə çalışır, nəsə dərzilər və s. o daha çox qeyri-formal ola bilər. Nəinki bu. Bu qeyri-legaldır daha çox. Amma gördüyünüz kimi burada da anlayışlar çaşdırılır və nəticə etibarilə yanlış təəssürat yaranır. Və başqa tərəfdən Asan xidmətin məsəl o hesabatına istinad etsə, keçən il nəticələrinə görə hesabatı var, göstərir ki, tikinti sahəsində müqaviləsiz işləyən işçilərin sayı təxminən 13%-dir. Belə hesablasaq, bizdə olur hardasa 13-15 min arası insan ki, tikinti sahəsində müqaviləsiz çalışır. Bu belə Azərbaycan miqyasında bu 2%-dir. Özəl sektorda çalışan işçilərin 2%-dir. Yəni yüksək göstərici, o qədər də yüksək göstərici deyil. Başqa məsələ də var. Biz deyirik məşğul bu 1,7 milyon insan var ki, məşğuldur. Muzluq olaraq şəxslər məşğuldur. Amma biz bilmirik onun hansı hissəsi daimi müqaviləni işləyir və ya müvəqqəti müqaviləni işləyir. Çünki bu sahədə məsələn özəl sektorda Dövlət Statistika Komitəsinin məlumatına görə təxminən 728 min insan bizdə muzluq olaraq çalışır özəl sektorda. Amma struktura baxanda görürük ki, onun 52% ticarət və tikintidədir. Tikinti bilirik ki, daimi ola bilmir heç vaxt. Tikinti daim heç vaxt həyata keçir. Yəni orada müvəqqəti müqavilələrdir onsuz da. Və yəni biz bilmirik birini başqasına əvəz etdik. Çünki müvafiq statistika ümumiyyətlə təqdim olunmur. Nə qədər iş yeri bağlandı, nə qədər iş yeri açıldı. Belə bir məlumatlar bizdə təqdim olunur. Məsələn, müqayisə etmək olar ki, Avropa ilə ABŞ-la karantin vaxtı biz görürdük nə qədər iş yeri bağlanır, nə qədər iş yeri açılır. Eyni şey ticarətdədir. Ticarətdə böyük hissəsi, kifayət qədər hissəsi bölgələrdə, bilmirəm, bazarlarda, yarmarkalarda və s. məşğuldur. Orada da bir müddət artım baş verir, bir müddət azalma baş verir. Yəni onsuz da bu 1,7 milyon insan böyük hissəsi müvəqqəti işləyir. Və hətta bu yenidən dövlət sektoruna da aiddir. Dövlət sektorunda çalışanların kifayət qədər hissəsi müvəqqəti çalışır. Yəni faktiki olaraq burada biz görürük ki, vəziyyət elədir ki, reallıqda vəziyyət ondan ibarətdir ki, əmək bazarı birbaşa əmək bazarıdır. Məhz o beynəlxalq əmək təşkilatının tələblərinə, kriteriyalarına uyğun olaraq reallıqda heç 2 milyona çatmır bu əmək bazarı iştirakçısı. Sadəcə bizdə 1 milyona, ola bilər ki, 1 milyona yaxın insan bunlar həm bu sahibkar kimi çalışanlar, ofisiantlardır, taksi sürücüləridir, digərlər, həm də belə deyək, kiçik qruplardır. Məsəl üçün kiçik usta qrupları var ki, hansısa xidmətlər göstərirlər, bölgələrdə olsun, Bakıda olsun, ya ev qulluqçularıdır, bu qeyri-formal məşğulluq. Yəni kifayət qədər insan bu sahədə məşğuldur. Onların isə legallaşması ümumiyyətlə indiki şəraitdə mümkün deyil və heç onlara sərf eləmir. Onlara ola bilər sərf eləsin sosial cəhətdən, amma bu artıq başqa məsələdir daha çox. Siz qeyd etdiniz ki, əmək müqaviləsi ilə yanaşı həm də əmək haqqının tam olaraq rəsmiləşməsində problem var və biz bilirik ki, bu həm bu gün üçün yox, gələcəkdə də həmin işçilərin təqaüd almasına təsir edən bir amildir. Çünki təqaüd almaq üçün onların əmək haqqından sosial tutulmalar var. Bu baxımdan sizcə bu pensiya sistemi Azərbaycanda mövcud olan insanlara bir motivasiya rolunu oynaya bilirmi? Çünki işçi bilir ki, bu gələcəkdə təqaüd alacaq və Azərbaycan qanunlarına görə işləmək heç də pensiya almaq mənasına gəlmir. Yəni minimum 25 il əmək stajı və ya hal-hazırda 28800 manat bəli, kapital olmalıdır ki, bu da gələcəkdə arta bilər. Sizcə bunun özü işçilərdə bir antimotivasiya yarada bilərmi? Onsuz da düşünmək olar, mən bu kapitalı toplaya biləcəmmi, bu staja çata biləcəmmi və ümumiyyətlə bizim pensiya sistemi bu əmək
münasibətlərin leqallaşması necə təsir edir? Bir məsələdən ibarətdir. Əgər orada yalnız kapital və staj məsələsi, baxmayaraq ki, yeri gəlmişkən bizdə ümumiyyətlə pensiya tələbləri meyilləri çox sərtdir, həddən artıq sərtdir. 25 il stajda çox sərt tələbdir. Yəni Avropada belə staj təklif olunmur ümumiyyətlə. O adətən 10-12 il, bizdə qabaqlar 12 ildir və bu kifayət idi. Onun üstə pensiya kapitalı dediyiniz pensiya kapitalı hesablananda 12 ilə bölünür və pensiya stajı da 12 il olsa kifayət olmalıdır normaldır. Bizdə 25 il çox sərt stajdır. Amma burada başqa bir məsələ var. Bizdə pensiya qanunvericiliyi son 20 ildə neçə dəfə dəyişdirilib. Ümumiyyətlə son 20 il, hətta son 10 ildə neçə dəfə dəyişdirilib. Və biz bilmirik ümumiyyətlə gələn il bu pensiya qanunvericiliyi mövcud olacaqmı ya yenə dəyişdiriləcək. Yəni daimi olaraq söhbətlər olur, daimi olaraq düzdür. Yeganə bildiyimiz odur ki, yaş artır, 65 yaşa çatdırılacaq hamıda, həm kişilərdə, həm qadın. Yeganə budur ki, bu biz bilirik əvvəlcədən, bu artıq təxminən 10 il əvvəldən başlanmışdı bu proses. Amma qalan şərtlər pensiya çıxmaq şərtləri və digər məsələ o qədər daim dəyişir. Və daim hətta mən məsəl üçün məntiqi olaraq başa düşə bilmirəm ki, nəyə görə bizdə məsələn 50 illiklə çıxan pensiya və staja görə pensiya çıxan. Onlar hər ikisi də eyni pensiyaya çıxırlar, amma pensiya səviyyələri müxtəlifdir onlarda. Nəyə görə baş verir? Yəni insanlar əgər eyni kapital yığırlarsa, sadəcə çıxanda səbəb kimdəsə 50 idi, kimdəsə başqadır. Nəyə görə onlarda fərqli səviyyələrdir? Bu mümkün olmayan bir şeydir, amma bizdə fərqlidir. Hesablama üsulları fərqlidir. Bəlli insanlar başa düşmürlər bu necə hesablanır. Mən pensiyaya çıxanda 200 manat alacağam, 250 manat. Ya ümumiyyətlə ola bilər ümumiyyətlə 201 manat alacağam. Bu da deyəcəklər ki, yüksək pensiyadır nisbətən. Yəni bu problem var. İnam yoxdur bu sistemə. Başqa məsələ var. Yəni inam olsaydı kapital və staj məsələsi insanlarda problem yaratmazdı. İnsanlar deyəcək ki, 25 il 25 eyni yerdə işləyərəm, nəsə iş taparam. Onsuz da bəllidir ki, 20 yaşdan 65 yaşa kimi sənin stajın 25 il yığarsan da bu və digər üsulla ən azı yığma imkanın olacaq. Və kapitalı da təxmini yığa bilərsən də. Çünki kapital belə də çox yüksək deyil. Bir məsələ var ki, bir tərəfi yaxşıdır ki, çox da yüksək deyil kapital belə müqayisəli əgər baxsan. Amma başqa bir məsələ var. Bu inamdır bir məsələ, bir tərəf inamdır. İkinci məsələ ondan ibarətdir ki, bizdə dediyim kimi o şərtlər reallığa uyğun deyil. Bizdə Azərbaycanda biz bilirik ki, əsasən ailədə adətən bir adam işləyir, bir nəfər işləyir. Böyük əsasən yəni belədir. Çünki qadınlar bir çox hallarda ya ev işlərinə məşğuldur, ya da evdar qadın kimi gedir bizdə hətta 650 min qadın. Hə, təxminən ola bilər hətta ondan da çox, ola bilər rəsmi, hə, çünki bizdə bir çox kənd təsərrüfatı sahəsində məşğul olanlara onlar hamı məşğul kimi yazırlar, amma realda onlar məşğul deyillər yəni. Çünki bir adam kifayətdir, 2-3 hektara bir adam kifayətdir, yəni o qədər adam lazım deyil. Və nəticə itibarilə bizdə adətən bir adam işləyir ailədə. İşləyən də kimdir? Bizdən sonra kişilər də daha çox işləyir və rəsmi statistika onu deyir ki, biz yəni çox uzaq gəlir. Rəsmi statistika kişilərin demək olar ki 50% pensiya yaşına çatmır, vəfat edir. Yəni insanlar bir çoxu düşünür ki, onsuz da pensiya yaşına çatmayacaq. Onsuz da bəllidir 40 ildən sonra nə baş verəcək. Və daha çox nağd hindi alaq, hindi fəaliyyət. İndi aldığım pul mənə daha sərf eləyir, nəinki. Ola bilər hindi aldım, nəsə bir 50 manat qoyaram aylıq, nəsə gələcəkdə bir kapital yığaram, onunla da yaşayaram mən misal üçün. Ya da hindi alım, hindi yaşayım. Gələcəkdə nə baş verəcək düşünmürlər. İnam faktoru. Ümumiyyətlə qanunvericiliyə inam yoxdur, sistemə inam yoxdur, institutlara inam yoxdur. İkinci məsələ var. Bizdə daha çox bu problem dövlət sektorunda yox, qeyri-dövlət sektorundadır. Amma həm dövlət sektoru, həm qeyri-dövlət sektorunun birləşdirən bir cəhət varsa, həmkarlıq ittifaqının zəif olması, ümumiyyətlə mövcud olmaması, faktiki olaraq mövcud olmaması. Belə bir misal üçün bizdə çox uzağa getmir. Bizdə misal üçün bilmirəm, hətta metroda belə həmkarlıq ittifaqı faktiki yoxdur. Yəni formal olaraq əlbəttə hamısında var həmkarlıq, amma faktiki fəaliyyət göstərmir. İnsanlar isə ayrı-ayrılıqda buna görə mübarizə apara bilmirlər. Daha çox birləşmək o da. Amma birləşmə imkanları verilmir heç kimə. Demək olar ki, həm subyektiv səbəbləri var, həm obyektiv səbəbləri var bunun. Həm qanunvericilik tərəfdən, həm nəzarət və digər. İnsanlar birləşməyəndə ayrı-ayrı mübarizə üsulları mümkün deyil. Və nəticə itibarilə onlar daha çox düşünürlər bugünkü günü və özlərini daha çox. Əslində qalsa bazar iqtisadiyyatı üçün bu ən sərf edəndir, amma sosial cəhətdən bu sərf etmir insanlar. Və nəticə itibarilə insanlar razılaşırlar, xidmət müqaviləsində çalışmaq, digər üsullarına çalışmaq, tək ki pul olsun, hindi qazanaq, minimalı ən azı qazanım hindi ki, o gəlsin mənə, sonrasına baxaraq gələcəkdə, yəni 10 il keçəndən sonra heç kim bilmir ümumiyyətlə gələn il nə baş verəcək. Və dediyim kimi insanlar tez ölür və belə düşünmək ki, 40 ildən sonra mən pensiya alacağam ya yox. Çox ümumiyyətlə hamı düşünür. Əslində qalsa bizdə də bir çox
düşüncə tərzi də odur ki, son 30 ilin düşüncə tərzi odur ki, onunsa pensiyanı əvvəl-axır mənim hesabıma formalaşmır da, başqa insanın dövlətin hesabına formalaşır, ya da indiki pensiya alanların hesabına formalaşır, yəni belədir. Bu il ölkə iqtisadiyyatında ən çox məncə gözə dəyən məsələ qiymət artımlarıdır. Biz elə ilin ilk iş günündəcə Tarif Şurasının kommunal xidmətlərin qaldırılmasına şahid olduq. Sonrakı mərhələdə demək olar bütün növ kommunal xidmətlərin qiyməti yüksəldildi, yanacaq qiymətlərinin qiyməti artırıldı. Hətta rəsmi statistikaya görə son 1 ildə Azərbaycanda qida məhsulları 13,4% bahalaşıb ki, məncə sən də təsdiq elərsən, Azərbaycanda rəsmi statistikada 2 rəqəmli inflyasiya bir o qədər də tez-tez rast gəlinən bir hal deyil və onu da nəzərə almaq maksimum istəyirlər ki, olmasın. Bəli. Onu da nəzərə alaq ki, yenə rəsmi rəqəmlərə görə Azərbaycanda əhalinin xərclərinin yarısı qida xərcləridir. Və biz ilin sonunda növbəti ilin büdcə müzakirələrində onunla rastlaşdıq ki, bir çox demək olar ki, bütün dövlət rüsumları artırılır, bəzi vergi dərəcələri ilə bağlı dəyişikliklər var. Amma digər tərəfdən məsələn baxırıq ki, Azərbaycanda büdcə gəlirlərinin əsas hissəsini neft-qaz gəlirləri təşkil edir və neft qiymətləri hökumətin gözlədiyindən yüksəkdir. Eyni zamanda Dövlət Vergi Xidməti və Gömrük Komitəsi də açıqlayır ki, hədəfdən daha çox vergi toplayıblar. Yəni hal-hazırda Maliyyə Nazirliyində göstəricilərinə görə büdcənin artıqlıq var, gəlir xərclərdən çoxdur. Belə olan şəraitdə bu qədər rüsumların artırılması ki, 200 milyon manatdan çox əlavə bir gəlir yaradacaq, vergi dərəcələrinin dəyişilməsi bu hansı zərurətdən ortaya çıxdı? Məsələ burada bir neçə istiqamət özə göstərmək lazımdır. İlk əvvəl neft məsələsi. Bizdə dövlət büdcəsi, baxmayaraq ki, Dövlət Vergi Xidməti deyir ki, biz vergi daha çox yığırıq, Dövlət Gömrük Komitəsi deyir ki, biz daha çox yığırıq və s. Amma bir çox hallarda dövlət büdcəsinin əsas gəlir mənbəyi neftdir. Neft indi də nisbətən biraz qaz. Və gəlir mənbəyi deyəndə biz yalnız dövlət neft fonundan köçürmələri nəzərdə tutmuruq. Bizdə Maliyyə Nazirliyinin yanaşması belədir ki, daha da yanaşma deyil, amma ən azı ictimai təqdim olunan yanaşma belədir ki, birbaşa dövlət neft fonundan və SOCAR-dan əldə olunan gəlirlər bu neft sektorudur. Qalanları isə qeyri-neft sayılır. Amma məsələ ondan ibarətdir ki, qalanları da nədən ibarətdir? Məsələn, tikintilər. Tikinti isə ilk əvvəl kim ödəniş edir? Əvvəl dövlət neft fonundan əldə olunan transfert hesabına ödəniş edilir buna. Və bu və digər yollarla biz təxmini deyə bilərik ki, dövlət büdcəsinin 80-90%-nə kimi əsasən neftdən asılıdır. Yəni bir çox sektorlarda neftlə bağlıdır. Yəni baxmayaraq ki, birbaşa ola bilər neftlə bağlı deyillər, amma onların gəliri bu və digər üsulla oradan gəlir. Çünki ölkənin ən iri sifarişçisi SOCAR-dır belə bax. Ən iri şirkəti SOCAR-dır və ən iri sifarişçisi SOCAR-dır. Ölkədə bir çox şirkətlər məsələn dövlət sifarişinə bağlıdır. Dövlət sifarişinin gəliri də məhz oradandır. Nəticə etibarilə düzdür, birbaşa ola bilər 50%, 55% civarındadır, amma dolayı yolu ola bilər ki 80-90% civarındadır. Və nəticə etibarilə biz neftdən çox asılıyıq. Amma neft qiyməti artmasına baxmayaraq neftin hasilatı azalır. Rəsmi əgər statistikaya baxsaq, belə deyir ki, bizdə ən pik dövr 2010-2011-ci illər ən pik dövr idi neft hasilatında. O dövrlə müqayisədə 2020-də 33% azalma var. Amma əmtəli məsələn neftə baxsaq, hətta belə Dövlət Statistika Komitəsi göstərir ki, son 5 ildə az qala 22% azalma var əmtəli neftin hasilatında. Yəni çox ciddidir. Burada artıq bütün qiymət artımları belə bunu kompensasiya edə bilmir. Ən yaxşı halda 2 dəfə qiymət artımı $80 indi ən azı bunu sabit saxlamaq bir müəyyən qədər imkan verir. Və nəzərə almaq lazımdır ki, bütün nefti biz satmırıq, bütün neftdən gəlir bizə gəlmir. Neftin yalnız bir hissəsi bizə gəlir də, yəni tam hissəsi heç gəlmir bizə heç vaxt. Nəticə etibarilə onlar bunun kompensasiya edilməsi barədə düşünməlidirlər. Və bir də məsələ var ki, biz 2015-ci ildən sonra bir sıra beynəlxalq maliyyə qurumlarının razılaşma nəticəsində formal olaraq belə bir qayda qəbul olunmuşdu ki, bizdə qeyri-neft sektorunun ən azı payı artmalıdır. Və bunun üçün hər hansı addımlar atırlar, çalışırlar maksimum atmağa. Düzdür, sən investisiyaları artırsan, o zaman vergi ödənişləri də artacaq. Çünki dövlət büdcəsinə yatırılan investisiyalar hesabına tikinti şirkətləri fəaliyyət göstərir. İşçilər orada qazanc əldə edirlər və nəticə etibarilə bu və digər formada biz bilirik ki, bizdə Dövlət Vergi Xidmətinin əsas gəlir mənbəyi dolayı vergilərdir, satışdan vergilərdir. Satışdan vergilər necə formalaşır? Maaş ödəyirsən işçilər, gəlirlər nəyisə əldə edirlər və oradan da vergi gəlir. Və salam. Yəni bizdə əsasən belədir. Və indi bunu kompensasiya etmək lazımdır. Bəs onu necə kompensasiya etmək olar? O düşünün. Bizdə bu il bunu etdilər təminat fondu hesabına.
Dövlət Borclarının Təminatı Fondu var, onun hesabına və Mərkəzi Bank hesabına 1,3 milyard deyəsən manat məhz buradan birbaşa gəlmişdi dövlət büdcəsinə. Gələn il bunu edə bilmirlər artıq, çünki təminat fondundan problem yaşana bilər, çünki o bizdə daha çox lazımdır ki, dövlət şirkətlərinin borclarının ödənilməsi. Orada isə çox yüksək risklər var və Maliyyə Nazirliyi də bunu təsdiqləyir ki, çox yüksək risklər var ki, dövlət şirkətləri borclarını ödəyə bilməyəcəklər. Və o təminat fondunu bərpa etmək lazımdır və bəs başqa variant nədir? Ola bilər ki, transferti biraz artırmaq, amma transferti çox artırmaq çətindir. Vergi dərəcəni dəyişdirmək yenə də çətindir. Çünki vergi dərəcəni dəyişdirmək bu artıq yenə də sən gətirəcəksən, daha çox inflyasiya gətirəcəksən, daha çox digər məsələ. Və onlar qərar verdi ki, dolayı üsullarla bunu edək. Dolayı üsul da nə deməkdir? Dövlət Gömrük Komitəsinə canfəşanlıq eləmək, yəni dolayı üsuldur faktiki. Çünki onlar götürürlər müxtəlif qiymətlərdən hesablayırlar. Çünki vergi dərəcə biz görürük ki, reallıqda fiziki olaraq idxal artmır. Fiziki olaraq da idxal demək olar ki, azalır hətta, hə. Amma görürük ki, ödənişlər artır. Bu necə mümkün olan bir şeydir? Mümkün olmayan bir şeydir. Amma onların xeyrinə işləyən bir şey varsa, qiymət artımı, dünya bazarında baş verən qiymət artımı və ikinci məsələ var ki, onların hesablama üsulları. Yəni daha çox onlar nəinki insanlar düşünürlər, daha çox onlar büdcəni doldurmasını düşünürlər. Və burada nəzərə almaq lazımdır, sahibkarlar da çox da düzdür. Bəzi sahibkarlar kiçik, orta sahibkar etiraz edərlər. Amma sahibkarlara bu çox da belə fərq eləmir, çünki onlar sabah bu vergini qiymətdə əks etdirirlər. Yəni biz istehlakçılar daha çox zərər hiss edirik, nəinki sahibkarlar. Sahibkarlar səndən alacaqlar, ödəyəcəklər dövlət büdcəsinə. Yəni onlar üçün ciddi problem deyil. Yəni bunlar yollar axtarır və bu yolu da dövlət rüsumlarında sistemi dəyişdirməkdir. Dövlət rüsumu bundan əvvəl əgər müxtəlif şirkət, dövlət qurumları əldə edirlərsə, indi birbaşa dövlət büdcəsinə gedəcək. Dövlət büdcəsinə gedəcəksə, eyni anda gəlin qaldıraq bunun həcmini. Qaldırdılar. Problem ondandır ki, bunun birbaşa təsiri qiymət artımına olmayacaq birbaşa. Çünki bir çox sahələr elədir ki, qiymətlə əlaqəsi yoxdur. Amma bu trenddir. Bazara trend verirsən ki, qiymət artımı. Biz rüsumları qaldırdıq. Bu isə sahibkarlar üçün bir siqnaldır ki, deməli, dövlət büdcəsinin gəlirlərlə problem var. Onları kompensasiya etmək istəyirlər. Nəticədə ola bilər bizdən kompensasiya edəcəklər. Gəlin biz də qiymətləri qaldıraq. Nəticədə bütün qiymətlər qalxır nəticə etibarilə və nəticədə biz də yüksək inflyasiya ilə rastlaşırıq və məsələ də ondan ibarətdir ki, statistikaya baxsaq görəcəyik ki, qiymət artımı kələm, kartof, adətən bizdə Mərkəzi Bank deyir ki, xaricdən idxal olmuş inflyasiyadır, amma kələmlə kartof tərəvəz məhsulu ən yüksək artım tərəvəz məhsullarındadır. 15%-dən də yüksəkdir. Onlar isə yerlidir əsasən. Yəni deməli problem nədədir? Problem bizim daxili iqtisadi münasibətlərdədir və bu təəssüflər olsun ki, həll olunmur, çünki Maliyyə Nazirliyi bir məqsəd güdür, dövlət büdcəsinin doldurulması, vergi xidməti o məqsədə riayət eləyir, istəyir gömrük xidməti. Amma bazar barədə, yəni insanlar barədə düşünən təəssüflər olsun yoxdur. Torlu, son dövrlərdə tez-tez səsləndirilən bir yanaşma var. Bilirik ki, müharibədən sonra bu Qarabağda yenidən qurma işləri gedir və dövlət büdcəsindən buna bu il 2,2 milyard manat həcmində bir vəsait ayrılmışdı. Və nə zaman bu qiymət artımları ilə bağlı qərarlar qəbul edilsə, vergilər, dövlət rüsumları və bir kəsim insanlar deyirlər ki, bəs bu qiymət artımlarının ən çox şərtləndirən amillərdən biri yenidən qurma işləridir və müharibə ilə bağlı hətta xərclərdir. Və rəsmi rəqəmlər nə deyir? Yəni doğrudanmı Azərbaycandakı qiymət artımlarına yenidən qurma işləri və yaxud müharibə xərcləri ciddi təsir imkanına malik idimi? Rəsmi rəqəmlər deyir ki, məsəl üçün bizdə keçən il biz bilirik ki, məsəl üçün investisiya büdcəsi var idi. İlin sonunda qəbul olunmuş bir sərəncama görə bu investisiya büdcəsinin bir hissəsi verilmişdi Müdafiə Nazirliyinə və demək olar ki, müdafiə xərcləri tamamilə təmin olunmuşdu. Orada çox böyük məbləğdir, yəni 100 milyonlarla bir vəsait barədə söhbət gedir. Yəni müharibə xərcləri oradan kompensasiya edilmişdi artıq. Yəni əlavə xərclər lazımdır. Onlar dövlət büdcəsi nəzərdə tutulub. Amma necə nəzərdə tutulub? Bizdə adi hər il 5-6 milyard investisiya xərcləridir. Bu 5-6 milyardı artıq 3 hissəyə bölünür. 3 hissə deyəndə nə nəzərdə tutulur? Yəni bir hissəsi standart investisiyalar, necə var idi, məsəl üçün bilmirəm, Oğuz rayonu məktəbinin tikilməsi və ya digər.
Bir hissəsi Qarabağın işğaldan azad olmuş ərazilərin bərpasına və bir hissəsi hərbi xərclərdir. O misal üçün Dövlət Sərhəd Xidmətinin obyektlərinin tikilməsi və s. Orada da 1 milyarddan bir qədər çox vəsait ayrılıb əlavə. Yəni belə deyək, ümumi olaraq əgər belə baxsaq birbaşa olaraq investisiya hissəsinə, dövlət büdcəsi investisiya hissəsinə heç bir dəyişiklik baş verməyib. Yəni keçən il nə qədər idisə, təxmini bu ildə elə eyni həcmdədir. Sadəcə onun içində dəyişiklik baş verib. Və nəticə itibarilə yəni əgər qabaqlar Azərbaycan bölgələri, yəni işğal olunmuş bölgələr çıxmaq şərti ilə alırdılar 5 milyard təxmini, indi onlar alırlar 2,5 milyard, yəni azalıb 2 dəfə. Onlara xərclənən vəsait azalıb. Yəni ümumi dəyişiklik yoxdur. Çünki Maliyyə Nazirliyi digərləri də başa düşürlər ki, əgər birdən-birə sən 2,2 milyard artırsan dövlət büdcəsini, onsuz da bizdə artım baş verir. Amma artım necə baş verir? Kompensasiya olunmuş artım baş verir. Birdən-birə məhz investisiya xərclənir 2,2, yəni 5 milyarddan sən 8 milyard artırsan, bu ümumiyyətlə çox ciddi təsir edəcək hər şeyə, hər tərəfli. Və dövlət büdcəsinin belə imkanları yoxdur. Artım əsasən nəyin hesabına baş verir? Qiymət artımının hesabına. Yəni inflyasiya səviyyəsini bilirik, inflyasiya səviyyəsinə uyğun olaraq dövlət büdcəsinin gəlirləri də artır. Yəni bu məntiqli olaraq vergi də daha çox yığılacaq artıq və s. Amma başqa hesablara baş vermir. Yəni bu belə demək düzgün deyil. Yəni Qarabağın bərpası onsuz da mövcud olan resurslar hesabına baş verir. Düzdür, Qarabağ bərpasına 2,2 milyard yox, o birbaşa xərcdir. Təxmini hesablayıram ola bilər ki, 3 milyarda kimi xərclənəcək. Hələ hərbi xərclərə çıxmaq şərti ilə, hərbi xərclər bura aidiyyəti yoxdur. Və düzdür, bu böyük paydır. Amma 2019-da büdcə necə idi? Büdcə demək olar ki, elə eyni səviyyədə qalıb, ciddi dəyişiklik yox. Sadəcə demək olar ki, digər rayonlardan sadəcə digər rayonlar Qarabağa yönəldilir. Misal üçün bilmirəm, cənub bölgələrə məhrum olub ya da misal üçün Quba-Qusarda artıq nəsə olmayacaq, ya daha uzun müddətli olacaq da. Misal üçün əgər bu məktəbi misal üçün bu il ərzində bitirmək istəyirdilərsə, ovucu artıq bu il yox, 2 il ərzində bitirəcəklər onu. Yəni sadəcə paylayıblar belə. Yəni çünki Qarabağın bərpasına da yönəlmiş bu 2,2 heç kifayət etmir. Hətta 10 il xərcdə bunu orada kifayət etməyəcək. Onun üçün də təəssüflər olsun, onun üçün də yeni mexanizmlər yaradılmadı. Onu da edilmir hələ də. Və Toğrul, Azərbaycanda insanların iqtisadiyyatla bağlı ən çox maraqlandığı mövzu devalvasiya mövzusudur. Xüsusilə 2015-ci ildən sonra iqtisadiyyatla maraqlanan hər kəs iqtisadçılardan bu sualı soruşur. Və bilirik ki, devalvasiya öz başına baş vermir. Müəyyən bir amillər var ki, bu şərtlər olduğu təqdirdə hökumətlər devalvasiyaya gedirlər. Və mənim üçün maraqlı orada hal-hazırda Azərbaycanda bu devalvasiyanı şərtləndirən göstəricilər nə yerdədir və gözləntilər bununla bağlı nədən ibarətdir? Devalvasiya əslində qalsa bizdə bir çox hallarda başa düşülmür devalvasiya nədir? Devalvasiya xarici valyutaya qarşı rəsmi valyutanın ucuz qaçmasıdır. Problem burada daha çox bu bizim rəsmi valyutanın formalaşmasındadır. Onun səviyyəsi, məzənnəsi necə formalaşır? Burada bir neçə, yəni bizdə bu sahədə əslində qalsa 2 qurum var da, belə deyək. Maliyyə siyasətini müəyyən edən Maliyyə Nazirliyidir, monetar siyasətini müəyyən edən Mərkəzi Bankdır. Amma faktiki olaraq burada bizdə 3-4 qurum fəaliyyət göstərir. Maliyyə Nazirliyi, Dövlət Neft Fondu, SOCAR və Mərkəzi Bank. Nəyə görə belədir? Çünki ölkəyə valyuta gətirən, əsasən valyuta gətirən. Çünki xarici neft şirkətləri valyutanı ölkədən çıxardırlar. Amma valyuta gətirən bu SOCAR-dır, Dövlət Neft Fondudur. Onlardan başqa heç bir valyuta mənbəyi yoxdur demək olar ki, digər valyuta mənbələri pul köçürmə, amma onların həcmi çox da yüksək deyil. Yəni bizim hətta illik idxalatımızı təmin etməyə heç kömək edə bilməz. Və onlar müəyyən edirlər. Yəni valyuta bazarında münasibətlər necədir? Valyuta bazarında tələb təklif qanunları işləyir və tələbi, təklifi onlar müəyyən edirlər. Və faktiki olaraq bizdə hətta bazar belə buraxılsa belə bir müddətli buraxılsa, yəni devalvasiya biz nəyə görə deyirik? Çünki devalvasiya yalnız o zaman baş verir ki, tənzimlənən məzənnə var. Yəni kimsə tənzimləyir və qərar verir ki, məzənnəni aşağı salaq, ya da ola bilər revalvasiya eləsin, məzənnəni qaldırsın. Amma tənzimlənən olmalı. Amma bizdə elə bir vəziyyətdir ki, hətta məzənnəni buraxsaq belə, özü müəyyənsə, tələb təklif, banklar və ya digər strukturlar mümkün olmayacaq. Çünki valyuta gətirən ölkəyə yalnız 2-3 subyekt var, digərləri yox. Digərləri çox cüzi həcmdə və o yalnız cari əməliyyatların təminatına da kifayət etmir. Yəni, faktiki olaraq bizdə bu asılıdır bu subyektlərdən. Subyektlər Dövlət Neft Fondudur, Mərkəzi Bankdır və Maliyyə Nazirliyidir ki, o dövlət olaraq ən böyük manata ən böyük tələbatı təmin edir. Amma Maliyyə Nazirliyi isə burada öz rolunu belə qoyub ki, bizim üçün vacib deyil. Siz bizə
Məsələn, Dövlət Neft Fondunun transferti var da, ora hər il 12,7 milyard manat həcmində. Onlara vacib deyil bu transfert necə təmin olunur. Tək ki təmin elə. Və faktiki olaraq hələ ki çıxır ki, Dövlət Neft Fondu müəyyən etməlidir bunu. Yəni indi Dövlət Neft Fondu nə vaxt sərf etməyəcək bu 1.7 ilə dəyişdirmək, o zaman devalvasiya riski yaranacaq. Nə vaxt sərf etməyə bilər? Əgər neft qiymətləri aşağı səviyyədə olacaq. İndiki məsəl üçün dövlət büdcəsi müəyyən olunub $50 həcmində. Əgər $50 aşağı, məsəl üçün $40, $30 həcmində neft satılsa bizdə və hardasa bir 3-6 ay ərzində bu dəyişilməyən səviyyədə qalsa, o zaman devalvasiya riski çox yüksək olacaq, həddindən artıq yüksək olacaq. Çünki Dövlət Neft Fondu artıq öhdəliklərini yerinə yetirə bilməyəcək. Düzdür, onda indi də defisit büdcədir, yəni xərcləri, gəlirləri üstələyir. Amma onlar əsasən bu fərqi aktivlərin artımı hesabına təmin edirlər. Məsəl üçün bu ilin 9 ay ərzində 1,5% artıb onların aktivlərin həcmi. Yəni bunun hesabına təmin edirlər necəsə. Amma bu baş verməsə, yəni bu il məsələn onların aktivləri bahalaşır. Çünki səhmlər bahalaşır, ümumiyyətlə bazarlarda bu artım söhbəti var da. Amma gələn il bu ola bilər, olmaya bilər artım söhbəti. Sabit qala bilər. Eyni zamanda yəni bu 3-4 ay, 3-6 ay kimi dövrə kimi qalsa belə qiymət dəyişməsin, yəni $40, $30. Eyni zamanda bizdə başqa digər proseslər baş verə bilər. Yəni tələbat, daxili tələbat arta bilər və onu təmin edə bilər. Məsəl üçün keçən ilin martında Mərkəzi Bank təmin edə bildi. Daxili tələbatın artımını təmin edə bildi. Düzdür, çətinliklə, amma təmin edə bildi bu artımı. Təmin etmək imkanı olmayacaq artıq o zaman, öz ehtiyatları kifayət etməyəcək və bu davam etsə və riski artsa, o zaman biz görə bilərik ki, devalvasiyaya gedəcəklər. Məcburi qaydada devalvasiyaya gedəcəklər. Çünki gəlirləri olmayacaq. Aktivlə bizdə rəsmi siyasət elədir ki, Dövlət Neft Fondunun aktivlərinə toxunmamaq, maksimum toxunmamaq. Çünki bizim dövlət borcu məsələsi var deyə, ona görə toxunmamaq söhbəti var. Və nəticə etibarilə bu uzun müddət davam etsə, uzun müddət deyəndə ki 3, 4 ay, 5 ay, o zaman devalvasiyaya gedəcəklər hər bir halda. İndiki mərhələdə lazım deyil bu. İndiki mərhələdə yalnız Mərkəzi Bank mənim fikrimcə ən yaxşı addım olsaydı bir qədər bu bazarı liberallaşdırsaydı, ən yaxşı addım olacaqdı. Çünki mərhələli şəkildə liberallaşdırma sabah riskləri azalda bilər. Amma onlar buna getmək istəmirlər, çünki bu bəzi şoklara gətirə bilər. Şoklar zamanı idarə etmək çətindir deyə onlar da bu riskə getmək istəmirlər. Olduqca uğurlu. Çox təşəkkür edirəm ətraflı cavabların üçün. Çox xoş oldu. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər.
Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.